Gürcüstanda azərbaycanlıların kompakt yaşadıkları Marneoli rayonunda Xocalı faciəsinin 29-cu il dönümünə həsr olunan Xocalı soyqırımından Şuşanın azadlığına dək adlı tədbir keçirilib. Gürcüstan azərbaycanlılarının İnteqrasiya Mərkəzində təşkil olunan tədbir soyqırımı qurbanlarının xatirəsinin bir dəqiqəli sükutla yad edilməsi ilə başlayıb. Tədbirdə Azərbaycanın Gürcüstandakı səfirliyinin müşaviri Eldar Bayramov çıxış edərək Xocalı qətliamının tarixindən danışıb və faciəni insanlığa qarşı misli görünməmiş cinayət adlandırıb. Eldar Bayramov Xocalı soyqırımı həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılması istiqamətində xarici ölkələrdə aparılan kampaniyalardan danışıb. O 14 ölkənin parlamentində faciə ilə bağlı müvafiq sənəd və qərarların qəbul olunduğunu bildirib. Tədbir zamanı digər çıxış edənlər də ermənilərin vəhşiliklərindən danışaraq bölgədə davamlı sülhün vacibliyindən, eyni zamanda Gürcüstan-Azərbaycan tərəfdaşlığının bütün dünyaya örnək olmasından bəhs ediblər. Ruhları şad olsun. Yəni bu hadisələr bir də olmasın. Təbii ki yaddan çıxası deyil. Yerlər cənnət olsun, məkanlar cənnət olsun və biz də onların o şəhidlərin qarşısında baş əyirik və həmişə yada salırıq. Budur erməni xisləti, budur erməni vandalizmi, bu yaxındakı hadisələr də bunu göstərdik. Bütün dünyada yaşayan azərbaycanlılar kimi Gürcüstan azərbaycanlıları da hər zaman Xocalı ayı, fevral ayında Xocalı ayı elan edir və bu Xocalı ayında müxtəlif tədbirlər, aksiyalar həyata keçirilir tərəfimizdən. Mövzuda işlər aparmalıyıq ki, bütün dünya ölkələri, dünya xalqları bu soyqırımı rəsmən qəbul etsin, tanısın ki, gələcəkdə heç bir insanlığa, heç bir dünyanın ölkələrində bu cür terror, soyqırım hadisələri baş verməsin. Qeyd edək ki, qonşu Gürcüstanda Xocalı soyqırımının 29-cu il dönümünə həsr olunmuş tədbirlərin keçirilməsi davam etdiriləcək.